buranın yeridir, amma yenə deyəcəm. Yəni pulların şəhidlərə qoyduğu olmaz. Biz bayaq taksi ilə gəlirdik qardaşım. Taksi şoförü taksinin üstünə yazır ki, şəhid ailələrini pulsuz aparır. 20-25 Cavan oğlandır. Taksi şoförünün şəhid ailələrinə qoyduğu hörmətə bax. Bunların şəhid ailələrinə qoyduğu hörmətə bax. Oturmuşsunuz vəzifədə, şəhidə hörmət qoymursunuz. Amma taksi şoförü 5 manat pul qazanır. Şəhid ailəsini pulsuz aparır gətirir. Haram olsun. Ayıb olsun. Haram, ayıb olsun. Başqa heç nə deyə bilmirəm. Ayıb olsun. Çox-çox eyblər olsun. Yazıqlar olsun. Gələcəyiniz üçün. Yağış sizin arvadlarınızın ürəyinə yaxın, ürəyinə. Sizin başınıza yaxın, onlar ürəyinə. Hı. Bunlar gəlir. Sözü təqdim edeyim. Əsgər ailələrinə dəstək İctimai Birliyinin sədri Mətanət Əsgər qızı günlərdir 11 min sığorta pulu ilə bağlı bir çox narazılıqlar yarandı. Mənə belə gəlir ki, bu narazılıqlar olmamalı idi. Çünki bu günləri Prezident Administrasiyasının ətrafına yığılan insanlar əzizlərini bu torpaq uğrunda qurban verdilər. Və bunların qapılara düşməsi, o təşkilatın, bu təşkilatın qapısından getməsi heç də doğru deyil. Əsgər ailələrinin dəstək İctimai Birliyi olaraq bir 15 gün bundan öncə də biz çağırış elədik ki, bu insanların yanındayıq və yetkililər bu məsələlərini tez həll eləməlidirlər. Çünki o insanların bir çoxunun doğrudan da həmin o sığorta pulundan çox ehtiyacları var idi. Və bu gün bu insanları bu qapılara salan məmurlarımız deyim, hər halda bu vətənə qulluq eləmirlər. Narazılıq yaradan kütləni, narazılıq yaradan insanlar mənə belə gəlir ki, hər dəfə demişəm, həmişə demişəm, cənab prezidentin tapşırıq və tapşırıqlarını yerinə yetirməyən məmurlardır. Mən çox istəyərdim ki, tezliklə bu məsələ həllini tapsın. Çünki yenə deyirəm, şəhid ailələri bizim başımızın tacıdırlar. Onların bu günləri belə bir soyuq havada o təşkilatdan bu təşkilata getməsi düzgün deyil. Ona görə də çox xahiş eləyərdim. Mən də müraciət eləyirəm aidiyyəti qurumlara ki, bu ailələrin məsələlərini tezliklə həll eləsinlər və haqq, ədalət öz yerini tutsun. Sizcə nəyə görə bu 11 min manat şəhid ailələrinin pulunu və şəhidləri bir-birindən ayırırlar? Valla bu şəhidləri bir-birindən ayırmaq heç də düzgün hərəkət deyil. Polis əməkdaşlarına da bu 11 min manat şamil olunmuyub və digərlərində. Və indi də bəzi ailələrlə burada danışıram, mənə deyirlər ki, biz pulları almadığımız halda bizə deyirlər ki, həmin zamanlarda o pullar alınıbdır. Yəni, insan deyirsə ki, şəhid ailəsi deyirsə ki, bunu almamışam. Bugün heç bir sübutsuz kimsə deyir ki, alıblar. Bu düz yanaşma deyil. Mənə belə gəlir ki, bu məsələlər çox tez araşdırmalıdır. Nə qədər tez araşdırılsa, o qədər işin xeyrinə olar. Cənab prezident cavab ver. Bax belə deyim, cənab prezident cavab ver bizə. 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 Cənab prezident